Salam, hörmətli televiziya tamaşaçıları, hər vaxtınız xeyir olsun. Bakı vaxtı ilə saat 15:07 dəqiqədir. Dünya televiziyasının studiyasındayıq, üz-üzə verilişi efirdədir. Qarşınızda isə həmişəki kimi mənəm, Könül Həbibqızı. Hörmətli televiziya tamaşaçıları, efirimiz canlıdır, siz bizi canlı izləyirsiniz. Bizi nəinki Azərbaycanda, bizi bütün dünyada, dünyada yaşayan Azərbaycanlıları izləyir. Hər birinizə öz dərin təşəkkürümü bildirirəm. Hörmətli televiziya tamaşaçıları, önce istərdim, əlaqə nömrəmizi sizin nəzərinizə çatdırım. Belə ki, əgər sizin sualınız, təklifiniz, eyni zamanda istəkləriniz olarsa 018-648-0847 nömrəli telefona zəng edin. Telefon nömrəni təkrar edirəm, 018-648-0847. Söylədiyim nömrəyə zəng etsəniz, bizim efir rejissorumuz Qurban İsmailov, siz onu çox gözəl tanıyırsınız, mənim üçün əziz olan, neyinki mənim üçün, mənim elə gəlir, hamı onu çox istəyir. Hamının əzizi olan Qurban İsmailov böyük məmuniyyətlə sizin zəylərinizə cavab verəcək. Təşəkkür edirəm efir rejissorumuza, təşəkkür edirəm bizim efirdə çalışan operatorlarımıza, səs rejissorumuza, hər birinizə öz dərin təşəkkürümü bildirirəm. Söylədiyim nömrədən əlavə 050-899-14-10 nömrəli telefon da işləyir, təkrar edirəm. 050-899-14-10. Bu nömrənin WhatsApp-ı da var, siz WhatsApp vasitəsilə də əlaqə saxlaya bilərsiniz. Və nəzərinizə çatdırmaq istərdim ki, söylədiyim son nömrəyə şəxsən özüm cavab verirəm və canlı efir vaxtı sizdən acizanə xahiş edirəm ki, zəng etməyəsiniz. Çünki canlı efir vaxtı mən qonaqlarımızla söhbət edərkən vurulan zənglərə cavab verə bilmirəm. Siz gün ərzində səhər saat 11-dən efir vaxtını çıxmaq şərti ilə axşam saat 19-a qədər zəng edib əlaqə saxlaya bilərsiniz. Təkrar edirəm, səhər saat 11-dən efir vaxtını çıxmaq şərti ilə axşam saat 19-a qədər söylədiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bizi izləyən televiziya tamaşaçıları hər birinizə uğurlar arzulayıram. İndi isə söhbətimizin bu yerində istərdim sponsorlarımız haqqında qısa da olsa məlumat verim. Başlayaq Railvet-də. Railvet Profesional Baytarlıq Şirkəti artıq uzun illərdir fəaliyyət göstərir. Onların əlaqə nömrəsini söyləyim, 051-200-125-18, ulduz 28-28 isə sifariş üçündür. Və nəzərinizə çatdırım ki, dərmanların sertifikatı var, dərmanların ünvanlara çatdırılması da ödənişsizdir. Hətta əgər siz rayonlarda yaşayırsınızsa, rayon mərkəzlərinə qədər dərmanlar çatdırılır. Ən önəmlisi odur ki, siz telefon vasitəsilə zəng edin, əlaqə saxlayın. Railvet'in Facebook səhifəsi də var, Railvet Online Klinika adlanır. Əgər sizin ev heyvanlarınızda, itinizdə, pişiyinizdə bir problem yaranarsa, yəni səhhətlərində bir problem yaranarsa, mütləq Railvet Online Klinikaya müraciət edin. Railvet Online Klinikanın peşəkar baytar həkimləri və cərrahları həmin an sizi maraqlandıran suallara cavab verəcəklər. Railvet, sizə təşəkkür edirəm. Ekranlarda da görürsünüz, minnətdaram sizə. Digər təşəkkürüm Nur Mobilyadır. Nur Mobilyanın bir neçə yerdə filialı fəaliyyət göstərir. Studiyamızda olan bu rahat keyfiyyətli mebel Nur Mobilyadan bizə təqdim olunub. Yeni Yasamalı Əsəd Əhmədov küçəsi bir filial budur. Əlaqə nömrəni də söyləyim, 070-555-40-42. İkinci filial isə Masazır qəsəbəsində yerləşir. Masazır qəsəbəsi Əliyağa Vahid 61 ünvanı. Əlaqə nömrələri 077-577-40-42. Ünvanları və əlaqə nömrələrini təkrar edirəm. Yeni Yasamalı Əsəd Əhmədov küçəsi, əlaqə nömrəsi 070-555-40-42. Digər filial Masazırdadır. Masazır qəsəbəsi Əliyağa Vahid 61 ünvanı. 077-577-40-42. Təşəkkürlər. Avesta Qrup şirkəti sizi unutmadıq. Avesta Qrup şirkəti ilə artıq uzun illərdir ki, biz fəaliyyət göstəririk. Yəni, Dünya Müstəqil Teleradio şirkəti. Verilişimiz təzə başlayıb. Məni izləyən əziz, təkli televiziya tamaşaçılarım, vaxtdan istifadə edin. Zəng edin Avesta Qrup şirkətinə. Bizim veriliş efirdə olan zaman siz Avesta Qrup şirkəti ilə əlaqə saxlasanız, sizə xüsusi endirim olacaq. Mütləq bundan istifadə edin. Onların əlaqə nömrəsini söyləyim, 070-477-22-77 və
055 477 2277. Tekrar edirəm, ekranlarda da görürsünüz. 070 477 2277 ve 055 477 2277. Avesta Grup şirketi dünyanın müxtəlif ölkələrdən gətirilmə ağacları, meyvə tinglərini təklif edir. Yerli ağaclarımızdan fərqlənir. Boyları balacadır, amma məhsulları boldur. Dadlarına da ki söz ola bilməz. İnanın mənim səmimiyyətimə. Əgər siz vaxtdan, fürsətdən istifadə edib, zəng edib əlaqə saxlasanız, meyvə ağacı sifariş versəniz, meyvə ağaclarının ünvanlara çatdırılması da var. Hətta əgər rayonlarda yaşayırsınızsa, rayon mərkəzlərinə qədər bu meyvə ağacları çatdırılır, ödənişsizdir. Bəli, qiymətlərdə endirim var. 10 ağac alsanız 11-ci hədiyyədir. Bir ağacın qiyməti 9 manatdır. Üz-üzə efirdə olarkən əlaqə saxlasanız sizə xüsusi endirim olacaq. Ünvanlara, xüsusilə rayon mərkəzlərinə çatdırılma da ödənişsizdir. Daha nə istəyirsiniz? Bircə efirdə gördüyünüz nömrəyə zəng eləyirsiniz, ağac sifariş verirsiniz. Ağaclarınız bol məhsul verəndə məni yaddan çıxartmayın. Avesta təşəkkürlər. Və Rəfiqə xanım, sizi də unutmadım. Rəfiqə Əmirli, bugünkü efir görünüşüm, Kamran, zəhmət olmasa efir görünüşüm Rəfiqə xanım Əmirliyə aiddir. Rəfiqə xanım, sizə təşəkkür edirəm. Minnətdaram ki, hər gün siz televiziyaya gəlirsiniz və mənim saçlarımla, makyajımla məşğul olursunuz. Bu gözəlliyi Rəfiqə xanımın o zəhmətkeş əllərinin incə işidir. Təşəkkürlər. 055 629 3542. Söylədiyim nömrə Rəfiqə Əmirliyə aiddir. Öpürəm sizi Rəfiqə xanım. Ay, qurban, çox sağ ol, çox sağ ol. Qurban deyir ki, Xuraman xanım da hətta bizim bu sabah verilişinin aparıcısı, əzizimiz. Onlar da söyləyirlər ki, Könül xanım, siz çox qəşəngsiniz. Ay, çox sağ olun. Amma yenə də söyləyərdim ki, Rəfiqə xanımın zəhməti böyükdür. İndi isə böyük məmnuniyyətlə bugünkü efirimin qonaqlarını sizə təqdim etmək istərdim. Ziyalılar artıq studiyadadır. Böyük məmnuniyyətlə onları sizə təqdim edəcəm. Və öncədən söyləyim ki, bugün biz Şuşamızdan danışacaq. Cənab Prezident İlham Əliyev Şuşanı mədəniyyət paytaxtı elan etdi. Bizim mədəniyyət mərkəzimizi. Bax, bu barədə danışacaq. Söhbətdə kimlər iştirak edəcək? İndi sizə onları təqdim edəcəm. Təqdimata ehtiyacı yoxdur, amma təqdim etməliyəm. Birinci başlayım Əbilovdan, mənim mehriban düşmənim. Aydın xan, hətta qurban deyir ki, mənim də o düşmənimdir, çox bizi yorur. Çox istəməkdən də o, təbii ki. Aydın xan Əbilov, Yeni Yazarlar və Sənətçilər İctimai Birliyinin rəhbəri, prezident mükafatçısı, bir çox kitabların müəllifi, Vətəndaş Alyansı, bəli, oranda rəhbərisiz, Kitabxana Net Portalının rəhbəri, maşallah olsun, maşallah olsun. İctimai işlər varsa mənim işlərimdir, narahat olmuyor. Ay, ay, heç hiss eləmədim. Həsiz tamaşaçılar, əslində mən demişdim, ilin əvvəlidir, birinci canlı efirimizdir üz-üzə proqramında. Bu düşmənlə, düşmənçilik eləməyəcəm. Amma özü deyir də, özü deyir ki, başda mənə sataş, mənimlə dalaş. Dalaşarıq. Amma bu neyif ki, mövzu o mövzu deyil də, çox ciddi bir mövzudur, dalaşa bilməyəcək. Ciddi bir mövzudur. Arada çalışaram, nəyəsə sizi istəndirim. Əbilov, xoş gəldiniz. Təşəkkür edirəm. Bizim Azərbaycanımızda tanınan bizim ziyalımız. Xoş gəldiniz. Minnətdaram, minnətdaram, çox sağ olun. Əbilovu nə qədər sevməsəm də, amma Əbilovdan çox şey öyrənirəm. Əbilov, təşəkkür edirəm. Çox sağ olun. Bugün çox maraqlı bir temaya toxundunuz. Əslində, cənab prezidentin bizə bəxş elədiyi iki gündən biridir, iki hadisədən biridir. Biri, hər ikisi də qələbə ilə bağlıdır. Biri Şuşanın, Azərbaycanın və ümumən götürəndə Qafqazın və dünyanın mədəniyyət mərkəzlərindən biri elan edilməsi, mədəniyyət paytaxtımız elan edilməsi. Biz bunu gözləyirdik cənab prezidentdən, çünki Ali Başkomandan olaraq o Şuşada Azərbaycan bayrağını qaldırandan sonra, ucalara qaldırandan sonra biz bunu gözləyirdik. İkinci də bilirsiniz ki, həm də Ulu Şeyx Nizami ili elan edildi. Bəli. 2021-ci il Nizami Gəncəvi ili elan olunması ilə bağlı sərəncam imzalandı. Azərbaycanın lokal mədəniyyət hadisəsi olaraq bizim, yəni bilirsiniz ki, Azərbaycan paytaxtı, mədəniyyət paytaxtı elan edilib. Nizami Gəncəvinin 880 illiyi isə bu daha böyük mənada. Azərbaycan mədəniyyətinin, yəni paytaxtı Şuşə elan etdiyimiz Azərbaycan mədəniyyətini dünyaya çıxarmaq və dünyada hələ baxın, demək olar ki, bir eraya yaxındır da Nizami Gəncəvi, indi biraz yuvarlandırsaq, Azərbaycan ədəbiyyatı, düşüncəsi, humanitar fikri belə bir nəhəng
Nizami Gəncəvi yetişdiribsə, görün bu xalq nə qədər böyüdü. Əslində bunların hər ikisinin mesajı budur. Aydındır. Digər iştirakçılarımızı da sizə təqdim edeyim. Ramalı Əliyev, Yeni Yazarlar və Sənətçilər İctimai Birliyinin sədri mavini, ictimai fəal. Sizi də xoş gördük. Bir çox efirlərin, televiziya verilişlərinin ekspertisi. Sizi də xoş gördük. Hər vaxtınız xeyir olsun. Hər vaxt xeyir olsun, Körün xanım. Sizi və tamaşaçıları salamlayıram. Bugün çox sevindirici haldır ki, bəlkə də bir il bundan qabaq bizə söyləsəydilər ki, biz bugün Şuşa şəhərinin mədəniyyət mərkəzi, mədəniyyət paytaxtı elan olmasını müzakirə edərik, heç birimiz inanmazdıq. Çünki o qədər əlimizi bu işdən az qala üzmüşdük. Beynəlxalq təşkilatların bizi məyus etməsi sayəsində. Amma çox sevindirici haldır ki, biz bugün belə möhtəşəm bir mövzunu müzakirə edəcəyik. Təşəkkürlər. Və digər qonağım İsmailov Rahimdir. Biz hər birimiz ona Hacı Rahim deyə müraciət edirik. Hacı, siz üzə əyləşən Aydınxan Əbilov xarakterdə daha çox çılğındır, daha çox haykülüdür və o gələn kimi deyir ki, yəni mən də varam, mən buradayam. Amma Hacı Rahim isə tam fərqlidir. O daha çox səbirlidir, sakitdir və sakit-sakit də öz sözünü tamaşaçıya, dinləyiciyə fərqi yoxdur. Ətrafında olan insanlara çatdırır. Hacı Rahim Abşeron rayonunun icra hakimiyyətinin nümayəndəsidir, belə deyərdik, mən tam açıqlamıram. Bundan da əlavə, istəyirsiniz tam açıqlaya bilərəm. Abşeron rayonunun icra hakimiyyəti yanında İctimai Şuranın üzvüsüz, düzdürmü? Digər bir vəzifəniz də var, belə ki, şəhid ailələri, əlillərə, əlillərinin və müharibə veteranlarının müdafiəsi İctimai Birliyinin şöbə müdürüsüz. Sizi də xoş gördük. Təşəkkür edirəm ki, efirimizdə iştirak edirsiniz. Siz də ictimai fəalsınız. Mən sizi tez-tez qonşu kanallarda da görürəm. Hər zaman efirlərdə olursunuz, fikirlərinizi bölüşürsünüz. Həm efirdə iştirak edən qonaqlarla eyni zamanda fikirlərinizi çatdırırsınız ki, sizi izləyən tamaşaçılar da bunu bilsin. Bundan əlavə siz də bir çox bizim ictimai fəallar kimi Qarabağımızda olduz, əskərlərin yanında olduz. Biz sizinlə son dəfə bu studiyada da görüşəndə məhz bununla bağlı danışdıq. Hətta uşaqların adlarını belə çəkdik. Allah onlara can sağlığı versin və yəqin ki, bizi izləyirsiniz. Biz də müharibə bitdikdən sonra hansı qazilərimiz ki, evlərinə qayıdırdı, biz onları dəvət edirik studiyamıza. Gəlirlər, iştirak edirlər. Onlarla biz maraqlanırıq. Eyni zamanda şəhid ailələrini də mütləq maraqlanırıq. Onların yanında oluruq, ailələrinə gedirik, çəkilişlər edirik. Çalışırıq hamıya dəstək olaq, hamının yanında olaq və bizim igidlərimiz haqqında televiziya tamaşaçılarına məlumat verək. Elə igidlərimiz var ki, ümumiyyətlə onlar istəmirlər, belə deyim də, onlar haqqında danışsınlar. Amma sakit-sakit onları da yola gətiririk, onları da dəvət edirik. Bir də görürsən, özləri danışırlar o keçdikləri döyüş yolundan. Biz sizin hər birinizlə fəxr edirik, var olasınız. Nə yaxşı ki, mən hər zaman söyləyirəm, bugün də söyləyəcəm. Nə yaxşı ki sizin analarınız sizi dünyaya gətirib. Nə yaxşı ki, analarınız sizin kimi insanları dünyaya gətirib və atalarınızın çörəyi, analarınızın südü sizə halal olsun. Siz ki, vətən üçün can verdiniz və söyləmişəm, söyləyirəm, söyləyəcəm də Qarabağımızda o ağacları onlar öz qanları ilə soluyublar. Allah sizi var eləsin, ölənlərimiz, şəhidlərimiz, Allah sizi rəhmət eləsin, məkanınız cənnət olsun, onsuz da cənnətdir. Amin. Qalanlara can sağlığı arzulayıram. Biz sizinlə fəxr edirik. Bunu mən studiyamda olan, İstər operatorlarımız olsun, istər rejissorumuz, istər qonaqlarımız olsun. Hamının adından deyirəm, biz sizinlə fəxr edirik, fəxr edirik. Eşq olsun Azərbaycan ordusuna, eşq olsun Azərbaycanın ali baş komandanı olan İlham Heydəroğlu Əliyevə. Biz sizinlə qürur duyuruq. Hörmətli qonaqlarım, Hacı, xoş gəldiniz. Çox sağ olun, mən də sizi salamlayıram, dəyərli qonaqlarımızı salamlayıram bizi. İzləyən tamaşaçılarımızı da salamlayıram və keçən illər ilin bir çox hissəsi ağır olmasına baxmayaraq, amma doğrudan da ilin son ayları bizi çox sevindirdi. Böyük bir qələbə hissini yaşatdı bizə. Necə deyərlər? Bizim mənəviyyatımız dirildi. Bəli. Bizim vətənpərvərli hissimiz daha da dirildi, daha da gözəl oldu. İnşallah, ümid edirəm ki, bu ilimiz, necə ki, əziz Şuşamız
mədəniyyət paytaxtı elan olundu. Bəli. O cümlədən Nizami Gəncəvi rəhmətullah əleyhin böyük müsəlman aləminin, dünyanın belə deyərəm, dünyanın tanınmış gözəl bir həm şeyxi, həm ruhanisi, o cümlədən həm də gözəl şairi Şeyx Nizaminin bu gözəl adına, bu il onun adınadır. O da böyük bir sevincdir və bundan sonra da mərhələli şəkildə də bu sevinclər, növbəti şəkildə başqa sevinclərdə biz ümidim var ki, yaşayacağıq və xalqımızla bir yerdə bu gözəl torpaqlarımız ki, inşallah abad olunacaq. Bir yerdə səfər eləyib, ümidim var. O gözəl məscidlər də, cənab prezidentimizin də o ayaqqablarını çıxardıb, Mehriban xanımdan bir yerdə ayaqqablarını çıxardıb, o məscidə daxil olması o bizim üçün böyük bir şərəfdir, böyük bir örnəkdir ki, həmən məscidlər abad olacaq, biz də onlara ziyarətə gedəcəyik inşallah. Müsəlman dünyası bundan danışdı. Bəli. Bütün müsəlman dünyası. Quranı bağışlamağı, Mehriban xanımın Quranı qoymağı məscidə. Hamı bütün, mən sosial şəbəkəni də izləyirdim və gördüm ki, hər yerdə bu qeyd olunur. İnsanlar tərəfindən necə sevgi ilə qarşılandı. Biz müsəlmanıq, müsəlman dövlətiyik. Avropada oxuya bilərik, Avropada yaşaya bilərik, amma müsəlmanımızı heç vaxt unutmuruq. Və üzr istəyirəm, siz özünüz də hamıda görür ki, bizim məscidlərimiz necə təmir olunub, necə gözəldir. Cənab Prezident də çıxışında söylədi ki, Qarabağımızda olan məscidlərimiz də təmir olunacaq. Onların əvvəlki görkəmi özünə qaytarılacaq, restorasiya olunacaq. Yəni, o məscidlərə də bir təzə, yeni bir nəfəs veriləcək. Biz, bəli, müsəlmanıq. Bizim Peyğəmbərimiz, bizim İslamımız, bizim Quranımız çox gözəl şəkildə mənəvi, əxlaqi dəyərlərə malikdir. Bir gün əlməzədə Peyğəmbərimiz fəthlərin birində, şəhərlərin fəthlərin birində əsrlər düşürlər. Bilirsiniz də, İslamda müsəlman ümmətində, müsəlman qayda qanunlarında əsrlərə əsir də olsa belə, düşmən də olsa belə, amma çox gözəl səviyyədə baxılmasına əmr olunub. Peyğəmbərin yanında, Peyğəmbər bir kürsüdə əyləşir, əsirlər də bir kənardadır. Birdən Həzrəti Peyğəmbərin bir əsrə gözü sataşır. Çox qəddi, qamətli bir xanıma gözü sataşır. O xanım kimdir? Peyğəmbər də Peyğəmbərdir. İnsanın üzünə baxanın 7 arxa nəslini tanıyar. Dedilər, o Hatəmi Tayinin qızıdır. Hatəmi Tayyidə yəqin tarixdən bilirsiniz ki, böyük səxavətli şəxs olub. Mən səxavət sözünü eyləmişəm dildə şüar. Hatəmi Tayyidə mənə qibtə edən neylü nəhər. Allah Əzə Ələmdara rəhmət eləsin, Əzə Ələmdər Mahri. Hatəmi Tayyidə mənə qibtə edən neylü nəhər. Göstərən vəqtə səxa bilmərəm əslə o miqdar. O səxavəti görsədəndə miqdarına baxmaram. Göstərən vəqtə səxa bilmərəm əslə o miqdar. Həmən o Hatəmidən söz gedir ki, böyük səxavətli şəxs olub. Amma Peyğəmbərdən qabaq yaşayıb. Peyğəmbər də bunu eşidib. Peyğəmbər durdu əyağa, öz oturduğu stolunda dedi, göndərin o Hatəmin qızına. Gəldilər, Hatəmin qızına Peyğəmbərin stolunu verdilər ki, əyləş. Hatəmi Tayinin iki övladı var, biri oğlan idi, biri qız idi. Qızı ki, əsir düşmüşdü, oğlan qaçmışdı. Qızı yazdı öz qardaşına, dedi, bu Muhammed başqa Muhammeddir, ya mən İslamı qəbul elədim. Bunlar öz əsirlərində belə davranırlar, bu müsəlman başqa müsəlmandır, bu din başqa bir dindir. Mən İslamı qəbul elədim, əsirlikdən çıxdım, gəl sən də İslamı qəbul elə, gəl sən də müsəlman ol. Bax, bizim dinimiz bugün budur. Bizim dinimiz hər şeydə gözəllikdir. Biz müsəlman olaraq bizim məscidlərimiz, o cümlədən Allahın evi olan məscidlərimiz bəli, abad olmalıdır ki, inşallah o Qarabağ torpaqlarımızda da mütləq şəkildə başda Cənab Ali Başkomandanımız olmaqla o gözəl məscidlər abadlaşdıracaq, biz də ziyarətdə olacaq inşallah. Siz Abşeron rayonunun icra hakimiyyətinin nümayəndəsisiniz, belə deyək də. Şəhid ailələri ilə tez-tez görüşdünüz, qazilərimizlə görüşdünüz, var olasınız, əsgərlərimizlə görüşdünüz, var olasınız. Bax, istərdim bu barədə də biraz fikirlərinizi bölüşəsiniz. Bəli, artıq neçə aydır biz demək olar ki, müharibədən əvvəl Abşeron rayonu icra hakimiyyəti İctimai Şura olaraq
İcma Hakimiyyətinin yanında İctimai Şura olaraq az təminatlı ailələrin yanındaydıq, onlara maraqlanırdıq. Bəzi problemlər artıq ki, müharibə başlayandan sonra birbaşa həm şəhidlərimizin, həm əllərimizin, qazilərimizin yanında onların maddi, mənəvi məsələlərini həll eləməyə çalışdıq və Abşeron Rayon Hakimiyyətinin başçısı İradə xanım Gülməmmədovanın tapşırığı ilə və kömək dəstəyi ilə bunların Elçin müəllim, Elçin Quliyev başda olmaqla bunların hamısını düyünə qədər də gəzirik, dolanırıq və davam edir də onların necə deyim, sözlərini dinləyirik. Bacardığımız qədər problemlərini həll eləməyə çalışırıq və ondan əlavədir ki, o ikinci təşkilat ki, Əlillər Cəmiyyəti, Şəhid Əlillər Cəmiyyəti var ki, Tahir Məmmədovun sədirliyi ilə o umum respublika üzrədir, biz artıq başlayacaq rayonlarda gəzib bütün şəhid ailələrimizin və bütün əlillərimizin və hazırda hərbidə olan əsgərlərimizin ailələrini gəzib onlarla maraqlanmaqdır. Allah sizi var eləsin. Dövlət, Aydınxan müəllim, hər zaman öz vətəndaşının yanında olub. Cənab Prezident də çıxışında da qeyd etdi, şəhid ailələri üçün evlərin verilməsi ilə bağlı. Bunlar hamısı odur ki, o diqqətdir. Bu, dövlətin xalqa olan diqqətidir, vətəndaşına olan diqqətidir. Elə deyilmi? Söz yox, əlbəttə. İndi Hacı İctimai Şuranın fəaliyyətindən danışır. Bilirsiniz ki, bizim də işimiz əslində ictimai fəaliyyətdir və Vətəndaş Cəmiyyəti Alyansı olaraq müharibədən əvvəl də və müharibə vaxtı günü-bügün də ətrafımızda olan 50-yə yaxın QYT ilə birlikdə Cənab Prezidentin həm müharibə ilə bağlı çağırışları, həm sosial mediada informasiya müharibəsi və informasiya hücumu ilə bağlı işlərimizdə, həm əlillər və şəhid ailələri ilə görüşlərimizdə mən Hacı Ramalla biz bu yaxınlarda yenə də cəhbədən qayıtmış insanlarımızla görüşdük. Təəssüflə olsun ki, bilirsiniz ki, karantindir. Bütövlükdə insanların toplaşmasına çox da icazı verilmir. Bəli, amma ayrı-ayrılıqda evlərə gedirik, görüşlər təşkil edirik, soruşuruq, maraqlanırıq. Bu nə üçün lazımdır? Bilirsiniz ki, biz azdan çoxdan bu... Istəyirəm. Sizin rəhbərlik etdiyiniz ictimai birlikdir, alyansdır. Biz sizinlə aktual verilişində də, DTV aktual verilişində də bu barədə ətraflı danışmışdıq və xüsusi diqqətə də cəlb eləmişdir bəli, danışıqlarınız. Bizim əsas məqsədimiz nədir? Bəli, müharibə oldu, müharibədə itkilər oldu, müharibədə böyük qalibiyyət əldə etdik. Amma post-müharibə dövründə vəziyyət necə olmalıdır? Hansı işlər görülməlidir? Yəni, biz yalnız pualar almaqla, yalnız igidlərimizin əli yalın gedib şuanı tutmaqla tanınmamalıyıq. Bu lazım idi, bizim mənəvi borcumuz idi, biz bunu etdik. Və müharibədən sonraki dövrdə Şuşana əgər biz indi mədəniyyət paytaxtı elan etmişik, düzdür mü? Bəli. Mədəniyyət paytaxtı yalnız orada çalıb oynamaq deyil ki, onda elə bizim oradakı şəhidlərimizin ruhu ağlayacaq, düzdür mü? Mədəniyyət paytaxtı o demək ki, Şuşada biz yeni iş yerləri açırıq. Turizm mərkəzləri yaradırıq və insanlar ora qayıdacaq məcburi köçkünlərimiz artıq işlə məşğul olurlar və para qazanırlar, ölkənin inkişafına öz töhfələrini verirlər və digər məsələlər də var. Üstəlik də post-müharibə dövründə biz birinci müharibə zamanı, yəni 44 günlük bu vətən müharibəsi zamanı buraxdığımız hansısa müəyyən bir problemlər, nöqsanlar varsa gələn bu tipli hadisələr zamanı yalnız müharibə etməyəcək. Bilirsiniz ki, karantin bizim ikinci bir müharibəmiz var, koronavirusla bağlı. Qarşıda bizi indi bəzi şeylər var ki, açıqlamağa icazə yoxdur. Deyə bilmirik, texnogenik hadisələr, qəzalar baş verə bilər. Ekologiya bilirsiniz ki, get-gedə kəskinləşir və hələ bu koronanın mutasiya olunması bizi gözləyir və s. Bu məsələlərdə biz necə edək ki, dövlət, vətəndaş, dövlət, ordu, ali başkomandan və xalq birləşib bu tipli problemlərin həllinə və bu problemlər necə adlayıb və bu yöndə biz monitoring və analizlərimizi edirik və müəyyən mədə siz izləsəniz bizim saytlarda, televiziya verilişlərimizdə, sizin verilişlərə çıxışlarımızda və eyni zamanda dövlət orqanlarında yazışmalarımızda bu barədə biz məlumatlar veririk. Bu çox önəmlidir, Könül xanım. Üz-üzə də siz, hörmətli televiziya tamaşaçıları, təşəkkür edirəm ki, bizi izləyirsiniz. Aydınxan müəllim, buyurun. Sizin sözünüzü bayaq kəstim mən. Bayaq Hacıya nə deyirdi? Deyirdiniz ki, Aydınxan müəllim çılğındır, hamı ilə dalaşır, zad eləyir. Və yadıma düşdü, mən bu yaxınlarda rayonların birindən gəlirəm. Hacı, narahat oldu.
Hacı, siz eğer sakit danışsanız aparıcı imkan vermeyeceğiz biz danışmaya. Nəzərə alınıb karşılayın. Ve Ramal Bey, rayonlardan birinde bir nəfər geldi, oturdu. Özü tanınmış bir adam da olur. Başladı danışmaya. Mən də indi başım qarışır, beynimdə min dənə fikir var. Ve birden qayıtdı Könül xanım kimi dedi ki, ay adı xanım, siz dil-dil ötürsünüz efirdə, dalaşırsınız, çılğınsınız. Burada adamla hiç danışma istəmirsiniz. Ve mən gülmək tutdum ve baktım buna. Dedim ki, vaxt var danışmağa. İndi onun sözü olmasın. Hörmətli Könül xanım, biz bayağı bu iki ilin elan edilməsiyle bağlı, yəni Şuşanın Azərbaycan və Qafqazın Mədəniyyət Mərkəzi, o cümlədən də Nizami Gəncəvi ili, Nizami ilinin elan edilməsiyle bağlı fikirlərimizi söylədik. İndi 2021-ci ilin. Ramal bəy, bəli, Ramal bəy bizim təşkilatın və həm Vətəndaş Cəmiyyəti Alyansı, həm Yeni Yazılı və Səhətçilər İctimai Birliyin bununla bağlı planların rəhbəridir. O bu arada özü məlumat verəcək, amma mən bir məsələnin üstündə xüsusi durmaq istəyirəm və tamaşaçıları o cümlədə sizin də diqqətinizə çatdırmaq istəyirəm ki, bu illəri elan eləmək elə belə deyil. Yadınıza ümumilli lider Heydər Əliyevin müharibə dövründə Məhəmməd Füzulinin yubileyi, eyni zamanda Kitab-ı Dədə Qorqudun qələmə alınmasının 1300 illiyi ilə bağlı fərmanlarını salmaq istəyirəm. O vaxtı yaddaşlarımızı təzələsək, hamıya qəribə gəlirdi ki, müharibə gedir, 1 milyona yaxın qaçqın və məcburi köçkün torpaqlar rayon rayon alınır və ümumilli lider Məhəmməd Füzulinin heç yeridirmi yubileyinin və yaxud Kitab-ı Dədə Qorqud yubileyinin? O vaxt mən bir məqalə yazmışdım, məqalədə belə bir stat gətirmişdim ki, əslində Heydər Əliyev cənabları beynəlxalq aləmdə Qarabağın Azərbaycan torpağı olması, qədim torpağı olmasını və Qafqazda Azərbaycanlıların ermənilərdən qabaq, çox-çox illər qabaq, yəni ilkin İslam dövründən burada yaşamağını dünyaya sübut eləmək üçün növbəti dəfə bu yubileyləyə keçirdi və göstərdi ki, Kitab-ı Dədə Qorqud bu millətin sivilizasiya pasportudur. 1300 il bundan əvvəl, hesab elə indi pasport stol yaxud asan bizə pasport şəxsiyyət vəzifəsi vermiyim, 1300 il bundan qabaq sivilizasiya tariximizdə bu pasportu bizə veriblər. Və bu məqamı, bax, indi İlham Əliyev cənabları və bilirsiniz ki, eyni zamanda Heydər Əliyev fondunun prezidenti, birinci vice-prezidentimiz Mehriban xanım Əliyevə də həmin o xətti aparır, dövlətçilik xəttidir bu. Xüsusi bir siyasi mədəniyyətdir. Yəni, dünyada baxın, Yapon poeziyası deyəndə hukukları yada düşür, düzdür mü? İtalyan renesans mədəniyyəti yada düşür, düzdür mü? İspan, bilirsiniz ki, Don Kixot əsəri ilə İspanya mədəniyyəti tanınır, elə deyil mi? Və yaxud ərəb poeziyası və əruz vəzni, fars ədəbiyyatı, fəlsəfəsi, orta əsrlər və yaxud Almanya, klasik Alman fəlsəfəsi. Bax, bu hər bir xalq bəşəriyyə tarixində nələri isə verməyi ilə tanınır. Çin mədəniyyəti deyəndə, Hindistan mədəniyyəti deyəndə buddizm yada düşür, ya konfüçi və digər zen buddizm yada düşür. Və bu baxımdan da biz biraz geçmişik əslində. Yəni bizim babalarımız çox böyük işlər görüblər. Nizami Gəncəvi və yaxud Füzuli kimi hansı mütəfəkkir şair, hansı xalqa mənsub olsaydı, o xalqa başqa heç də lazım deyil. Heç bir şey lazım deyil. Yəni bilirsiniz ki, elə siz bayaq Peyğəmbərimizdən stat gətirirdiniz. Peyğəmbərin özünü də Quran-ı Kərimdə də var ki, peyğəmbərlərdən sonra şairlərdir. Yəni söz adamları, düşüncə adamlardır. Hər bir xalq sərkərdəsi ilə tanınmır. Hər bir xalq həm də öz düşüncə adamları ilə, öz söz adamları ilə tanınır. Çünki söz düşüncə belədir ki, mədəniyyəti ötürür, nəsillərdən ötürür. Və bu baxımdan da bu yubileylərin keçirilməsi həm daxildə, həm də xaricdə. Məsələn, bizim gənclərimizin çoxu baxın, nəyin təsirinə düşüb? Avropa mədəniyyətinin təsirinə düşüb və yaxud Şərq mədəniyyətinin təsirinə düşüb. Bəzən biz unuduruq ki, özümüz varıq. Və Qarabağda, Şuşada məhz o, hesab elə bizim məhkəmizdir, yəni obrazlı ifadədir əlbəttə ki, Şuşada bu illərin başlanıcını elan etməklə, paytaxt elan etməklə cənab prezident bir növ bizi təzədən silkələyir. Vaxtı ilə yadınızda da siz, bizim dostlarımız həmişə gəncləri tənqid edərdiniz ki, onlar döyüşə bilmirlər, oxumurlar və s. Amma müharibədə onlar sübut elədilər ki, Könül xanım düz deyil. Aydın xan məlim yanılır. Aydın xan məlim söylürdü, mən yox, Aydın xan. Biz tənqid eləməsəydi, bizim o cavanlarımız
Fortepiano'da ifa edeydi gedib Qarabağa almazlar əzizim. Bəli. Bizim zamanlarımız bir əlində telefon, film çəkək, tarixi sənədlərdir bunlar. Biz vaxt gələcək ki, bunları axtaracağıq. Çünki o vaxt icazə yoxdur, bilirsiniz ki, böyük kameralar geçsin, çəksin, düzmü? Və bu baxımdan da o sənədləşdirdilər tarixlərini öz qanları ilə, öz kreativlikləri ilə, öz uğurları ilə və qələbələri ilə. Və bu çox önəmlidir. İndi artıq bunu transfer eləmək lazımdır beynəlxalq aləmə. Nizami 45-ci ildə Nizaminin yubileyi niyə keçirildi? Məhz həmin şeylə ki, baxın, biz varıq və biz boyuq. Yəni, bu baxımdan mən istərdim ki, biraz geniş baxaq. Nəsimi ili də keçirildi. Keçən il Nəsimi ili keçirildi. Bəli. Siz bilirsiniz ki, bununla bağlı biz kitab da çap etmişdik. Və o Nəsimi ilində bütün dünya heyrətə gəldi. Yəni, Nəsimi əslində çox möhtəşəm bir şairdir və çox az xalqlarda var ki, üç dildə möhtəşəm əsərlər yaradılsın. Üstəlik, irfan ədəbiyyat yaransın. Nəsimidir, Füzulidir və Xətaidir. Bir dəfəli bir dərk etmək lazımdır. Mədəniyyətin, yəni alt bazis əsas olmasa, Könül xanım, heç vaxt dövlət qurula bilməz. Mümkün deyil. Yəni, təsəvvür edin ki, Heydər Əliyev çıxışları ilə bu ikinci Azərbaycan, modern Azərbaycan yaratdı. Dağılmışdı hər tərəf. O tərəfdən şimal, bu tərəfdən cənub problemi, Qarabağ problemi, Qərbi Azərbaycan problemi, Rusiya bizi buradan vururdu, İran oradan sıxışdırırdı. Hətta qardaş Türkmənistan bizim də konflikt edirdi, düzdürmü? Heydər Əliyev xalqa müraciəti ilə, bir sözü ilə xalq azadlıq meydanını və prezident aparatının qabağını doldurdu, düzdürmü? Sözü ilə Azərbaycanı yaratdı. Necə ki, Xətai vaxtı ilə Azərbaycan dilini, Azərbaycan türkçəsini saraya gətirməklə virtual bir Azərbaycan yaratdı. Ondan sonra Qızılbaşlar imperiyası, yəni okyandan okyana qədər bizim möhtəşəm imperiyamız yarandı. Və bu möhtəşəmlik indi artıq biz növbəti bizim liderimizdə, dövlət başçımızda 50 milyonluq, cənab prezident yadında mı 50 milyonluq dedi. Biraz da artıra bilərdi 60 milyon, çünki orada qarışıqlar var da, bilirsiniz ki, atası, anası Azərbaycanlı və yaxud digər millətdən olanlar var. Cənab prezident yalnız 10 milyonluq Azərbaycanlılara işləmir. Elə qələbəmiz də 55 milyonluq Azərbaycanlılara işlədi, bilmək istəyir sizə. Düzdürmü, hacılar? Yəni, siz yəni ki, təsdiqləyəsiniz bunu. Və məhz bu nizami ili elan eləmək, əslində nizami ilini elan eləmək biraz siyasi, geopolitik baxımından biraz mürəkkəb bir məsələdir. Çünki nizamiyə bilirsiniz ki, dünyanın çox yerində həm də Fars şairi, İran şairi kimi baxırdılar, düzdürmü? Və indinin özündə də mübahisələr gedir. Çünki dil faktoru kimi, bəli, Fars dilində yazılır. Amma taciklər onları, taciklər də Fars dilində çox var. Amma baxın, cənab prezident cənabdan gələn hansısa bir problemə və yaxud təpkidən də çəkinmədən nizami ilini elan etdi. Və bu baxımdan indi biraz da mən başqa şeylə danışacağım. Bunu həm də UNESCO-nun xətti ilə artıq davam etdirmək lazımdır. Çünki Şuşada ermənilər çox böyük kilsə məsələsi yadınızda mı? Çox böyük təxribatlar törətdilər. Və mənim yaxşı bir stat yadıma düşdü. Bir nəfər yazmışdı ki, ermənilərə cavab verəndə bizim təşkilatın üzvlərindəndir. Deyirdi ki, baxın, Rusiyada Kremli var. Kremli bilirsiniz, şəhərin qədim yeridir. Azərbaycanda içəri şəhər var, qədim şəhər. Gürcüstanın paytaxtı Tiflisdə də qədim şəhər var. Sizin paytaxt dediyiniz İravanda qədim şəhər varmı? Varsa göstərin. Olan qədim tikililər də məcidlərdir və bizim Azərbaycanlıların yaşayış yerləridir. Kervansaray yaxud ticarət mərkəzləridir, düzdürmü? Bir dənə ermənilərlə bağlı bir şey yoxdur. Şuşada da həmçini, Xankəndində də həmçini. Biz orada qədim kilsələr görmürük, amma qədim məcidlər görürük. Bizim inanc yerlərimizi görürük. Və cənab prezident bunu dövrümüzün mütəfəkkir bir siyasi xadimidir. Yəni, bu elə belə şey deyil. Mən sizə deyim, bunu hər adam tuta bilmir. Həqiqətən bunu hər adam tutmuyor. Hətta mən heyrətlərlə bəzən cənab prezidentin verdiyi fərmanla sərəncamlara baxanda bilirsiniz ki, mənim yaltaqlanmaqla aram yoxdur, heç belə bir fikrim də yoxdur. Amma cənab prezidentin attığı bu addımlar, müharibədən sonraki attığı addımlar və eyni zamanda bu iki sərəncam bir daha göstərir ki, Azərbaycan dövləti, sizin bayaq dediyiniz sualın ardınca gəldim ki, məsələn, ünvanladınız, hər zaman olduğu kimi öz vətəndaşının və soydaşlarımızın yanındadır. Bəli. Və bu soydaşları dünyanın hər yerində də başını ücra etmək istəyir. Kimin yanında, hansı İngilisin, Afrikalının, Yapının yanında desən ki, Nizami, siz bilirsinizmi ki, dünyanın ən çox çap olunan şairlər sırasında Nizami Gəncəvi yerləşir. İndiyə qədər də Yaponlar dəfələrlə ayrı-ayrı tərcüməçilər tərəfindən tərcümə edirlər, İngilislər tərcümə edirlər və Nizami şünaslıqla bağlı, Nizami ilə bağlı müxtəlif ölkələrdə mərkəzlər var. Onlar şərqi öyrənmək üçün, İslamı öyrənmək üçün, ilahiyyatı, sufizmi öyrənmək üçün Nizaminin əsərlərindən çıxış edirlər. Bu barədə birazdan sonra danışacağıq. Təşəkkür edirəm. Təşəkkürlər. Ramal, istərdim sizə belə bir sual verim. Sizcə mədəniyyətin dili var?
Könül xanım, ümumiyyətlə mədəniyyət anlayışı çox geniş bir anlayışdır, geniş bir məfhumdur. Hər bir ölkənin, hər bir dövlətin dünyaya töhfə verdiyi bir mədəniyyət nümunəsi var. Həmçinin də Azərbaycanın dünyaya töhfə verdiyi mədəniyyət nümunəsi var. Mən istərdim biraz haşiyəyə çıxım, yenidən sualınıza qayıdaram. Hacı demişkən, əslində İslam bizim əqidəmizdir, biz müsəlmanıq. Bu özü də bir mədəniyyətdir. İslam özü özlüyündə çox böyük bir mədəniyyətdir. Yəni bu mədəni nümunələrdən biri də örnək götürək. Mən sizin fikrinizlə razıyam. Siz görürsünüz, fikir verirsiniz. Biz digər din sitayiş edənlərin onların o Allah evlərinə necə hörmətlə yanaşırıq? Onun özü də bir bəli, İslamda o bizdə İslamın tələbidir o. İstər cərkif olsun, istər Əgər bilirsiniz də, İslamda döyüşlər əvvəldən müdafiə döyüşü olub. Yəni, həmişə müsəlmanların üzərinə gələndə, Peyğəmbərin dövründə onlara qarşı hücuma keçiblər, onlar müdafiə olunublar. Amma döyüş vaxtı Peyğəmbərin və onun səhabələrin də sonra öz ordusuna tapşırdığı bir neçə şey vardı. Qadınlara dəyməyin, bitkilərə dəyməyin, uşaqlara dəyməyin, düşmənin din xadimlərinə, din rəhbərlərinə toxunmayın. Çünki onlar onların hörmətli adamlarıdır. Yəni, onlar düşmən olsalar belə, sizə qarşı olsalar belə, onlara toxunmayın. Bu, özü bir mədəniyyət deyilmi? Yəni? Bu, özü bir böyük mədəniyyət nümunəsidir və bunu biz öz ölkəmizin rəhbərindən bariz nümunə olaraq, yəni... Heç bir dində müharibəyə çağırmır. Çağırış yoxdur. Mənfur düşmənimiz, bizim mədəniyyət ibadətgahımız olan, mədəniyyət abidəmiz olan məscidlərimizi pis günə qoymuşdular. Özünüz də gördünüz, hətta donuzlar saxlayırdılar orada. Amma ona rağmən prezidentimiz və Mehriban xanım ayaqqablarına çıxarıb ayaqyalın məscidə daxil oldular. Və orada Quran qoydular və bu da dünyaya bir mesaj idi ki, biz öz milli dəyərlərimizi, dini dəyərlərimizi itirməmişik. Təbii ki, mədəniyyətin dili yoxdur. Bəli. Mədəniyyətin ola bilər İtaliya mədəniyyəti olsun, Azərbaycanda qəbul olunsun, Azərbaycan mədəniyyəti İrlandiyada, Finlandiyada qəbul olunsun. O üzdən hər bir ölkənin dünyaya verdiyi mədəniyyət töhfələri var. Şuşaya gəlincə isə çox sevindirici haldır ki, Ali Başkomandanımız məhz Şuşana mədəniyyət mərkəzi etdi. Mən deyərdim ki, hər bir Azərbaycanlının qəlbində Şuşaya məxsusi bir məhəbbət var. Məsəl üçün, mən özüm Şuşanı görməmişəm. Təəssüflər olsun ki, işğal altında olub, amma mənim qəlbimdə dostlar, tanışlar arasında həmişə demişəm, mənim ikinci bir şəhərim var, o Şuşadır. Özümün Lənkəranlı olmasına baxmayaraq. Və fikir verdisə və hər birimizin də içində bu his var idi. Hər bir qarış torpağımız düşməndən azad olunanda biz hamımız Qarabağlıyıq. Hamımız sevinirdik, hətta şükür səcdəsinə belə gedirdik. Amma Şuşa alınanda məxsusu bir sevinc var idi. Bəli, bəli. Bəs bu sual ortaya çıxır, nəyə görə? Ona görə Şuşa şəhərinin hər bir Azərbaycanlının qəlbində məxsusu yeri var. Nəyə görə? Şuşanın Azərbaycana bəxş etdiyi mədəniyyət insanlarla, mədəniyyət xadimlərini, elm xadimlərini mən deyərdim ki, bəlkə Azərbaycanın ikinci bir şəhəri bəxş etməyib. 1752-ci ildən Pənahəli xan tərəfindən təməli qoymuş Şuşa şəhəri, sonra oğlu İbrahim Xəlil xan tərəfindən davam etdirildi. Təsəvvür edin ki, Molla Pənah Vaqif bu ölkənin həm siyasi xadimi olub, həm dini xadimi olub, həm xarici işlər məsələləri ilə məşğul olan bir xadim olub. Kim? Nəticədə böyük şair, böyük yazıcı. Şuşa kimin vətənidir? Şuşa bülbülün vətənidir. Ama ben çox istəyirəm, özdə Vaqif. Qazaqlı olsa belə, Şuşaya düşəndə belə o da artıq mədəniyyət xadimlə çevrildi. Bəli, bəli. Bu çox incə bir məqam. Vaqif faizlərinin bərpası ilə də bağlı cənab prezident öz fikrini söyləmişdi ki, olmalıdır artıq 2021-ci ildən Vaqif faiz ikinləri. Buyurun. Bununla bağlı, yəni Şuşa bizim üçün hər bir üçün məxsusu bir yeri var. Şuşanın, yəni Xuşurbanın, Natavanın vətənidir. Şuşa Azərbaycan poeziyasına böyük şairlər, böyük yazıcılar, böyük Abdurrahim Haqverdiyev, yəni böyük bir ictimai xadimlər bəxş etmiş bir şəhərdir. Şuşa Azərbaycanın konservatoriyasıdır. Bəli, hətta ona kiçik Paris və Zaqafqaziyanın musiqi akademiyası və dünyada misli bərabəri tayı olmayan Muğam akademiyasıdır.
Muğam da elə bir musiqi janrıdır ki, təkcə o boğazlar azərbaycanlılardadır. Yəni, Türkiyənin böyük sənətkarları nə qədər çalışdılar ki, yəni, muğam oxusunlar, o Azərbaycan sayağı muğamı ifa edə bilmirlər, nə qədər çalışdılar da. Biz yeni yazarlar, sənətçilər qurumu olaraq Aydınxan müəllimin rəhbərliyi ilə bununla bağlı müəyyən planlar hazırlamışıq. Həm də bilirsiniz, bu il Nizami Gəncəvilidir, böyük şairimiz, dəyərli şairimiz, dünya səviyyəli şairimiz. Biz bununla bağlı hər iki ciddi məsələ ilə bağlı böyük planlar hazırlamışıq. Şuşanın böyük ictimai siyasi xadimləri barədə, şairləri barədə, bunları tanıtım, gənclərimizi aşılamaq barədə, tanıtımı barədə Bakı şəhərində böyük bir tədbir hazırlamaq fikrimiz var. Və Nizami Gəncəvinin tanıtımı barədə daha geniş bir kütləyə, ələxüsusdə gəzləsiyə tanıtımı bağlı biz bir saytın üzərində işləyirik. Yəni, Nizami Gəncəvi saytı ayrıca onun əsərləri, onun həyat və yaradıcılığı barədə. Bununla bağlı Bakı şəhərində, Cənub zonasında, Lənkəran şəhərində və Gəncə şəhərində böyük bir tədbirlərə hazırlaşırıq. Və biz istəyirik ki, eyni vaxtda iki tanıtım eləyək. Yəni, həm də Şuşanın bir mədəniyyət mərkəzi elan olunması barədə Şuşanın indiyə qədər Azərbaycan mədəniyyət tarixində olan mövqeyi, yeri və Azərbaycan mədəniyyətinə, poeziyasına bəxş etdiyi adamlar barədə, elm alimlər barədə, şair və yazıçılar barədə geniş məlumat verək. Burada bir nüansı deyim. Bilirsiniz ki, Nizami Gəncəvinin xəmsəsində ən böyük əsərlərdən biri də Xosrov və Şirin əsəridir. Rus dilinə tərcümə ediləndə orada Armeniya sözündən istifadə olunub və ermənilər çox istəyirlər ki, bunu indiki Ermənistan adlandırsınlar və Şirin də bilirsiniz ki, Alban gözəli olub, Alban xristiyan gözəli olub, xaçpərəst olub. Bir tərəfdən də atışpərəstlik məsələsi var orada və Nizami Gəncəvi və Nizami ili ilə Qarabağ məsələsini bu yöndə birləşdirən bir amal, bir cəhət var. Nizaminin o əsərindəki həmin o Alban gözəli bilir ki, həm 7 gözəldə də bu var, İskəndər Namı əsərində də hardasa toxunulub. Bax, onun məhz bu Qarabağla bağlı olduğunu sübut etmək lazımdır. Artıq mütəxəssis də bu yöndə çalışmalıdır. Çünki bir çox əsərlərimiz var ki, o əsərlərdə olan qəhrəmanları, məsələn, sonra Nizamidən sonra Füzulidə biraz Leyli və Məcnundə bu var. Eyni zamanda Gəlirik, Baxırıq, Bahadır və Sona əsərində siz görmüşsünüz, Şeyx Sənan əsərində də bu var. Bəzən o qəhrəmanları, xüsusən də qadın qəhrəmanlarını erməniləşdirməyə çalışırlar. Hətta Əsli və Kərəm əsərində də bu var. Çünki bilirsiniz ki, orada müəyyən mənada getkən illər keçdikdə dəyişikliklərə uğrayıb. Bax, indi artıq bunları redaktə eləməyə bir ehtiyacı var və bu baxımdan da Nizami ili ilə Şuşanın paytaxt elan edilməsi bir növ sintez olaraq bizə çox böyük imkanlar verir ki, biz özümüzün həqiqətlərimizə yeni baxışlarımızı ortaya qoyaq və dünyada da bunu tanıdaq. Aydındır. İndi bir məlumatı televiziya tamaşaçılarının nəzərinə çatdırım, sonra Hacı sizinlə söhbət edəcəyik. Belə ki, hörmətli televiziya tamaşaçıları, Dünya Televiziyası hər gün bir-birinə maraqlı verilişləri təqdim edir. Bu verilişləri hazırlayarkən, təbii ki, birinci növbədə siz televiziya tamaşaçılarını düşünür. Biz çalışırıq ki, sizi maraqlandıran mövzulara toxunaq. Biz çalışırıq ki, sizin diqqətinizi cəlb edək. Biz çalışırıq ki, sizin üçün maraqlı olsun. Bizim Dünya Televiziyasında çox maraqlı bir verilişlərimizdən də biri Şans Şovdur. Şans Şovunun aparıcısı Yusif və Türkandır. Qeyd etmək istərdim ki, bu layihənin rəhbəri isə Əli müəllimdir. Və mən özüm də təşəkkür edirəm Əli müəllimə ki, məni də o verilişdə bir qonaq qismində dəvət ediblər. İştirak etmişəm, sevə-sevə o verilişdə iştirak etmişəm, çox bəyənmişəm, intellektual bir verilişdir. Suallar verdilər, hətta özümü belə yoxlayırdım, görəm mən hazıram mı, hazır deyiləm mi? Və Aydınxan mənim, sizinlə də birgə olmuşuq o verilişdə. Danışmayın, məni istəndirməyin, nə qədər hədiyələr udmuşdum və hazır. Qismət. Bax, indi üzr istəyirəm, indi televiziya tamaşaçılarının nəzərinə bir şey çatdıracağım. Hörmətli bizi izləyənlər, 88-78 Azərsildən, Azərsil nömrəsi, 88-78, hal-hazırda siz ekranlarınızda da görürsünüz, boş SMS göndərirsiniz, 88-78-ə təkrar edirəm, 88-78-ə boş SMS göndərin, mütləq göndərin, fürsəti əldən verməyin. İnanın mənə ki, siz əgər boş SMS göndərsəniz, siz düşünməyin ki, zənginiz, SMS-iniz boş olacaq. Siz qələbə çalacaqsınız. Belə ki, bugün
2200 manat sizin udmaq şansınız var. Bu son deyil. 50 litr benzin avtomobili olanlar, üzümü sizə tuturam, Ramal müəllim, Hacı Rahim, sizə də söyləyirəm, boş SMS göndər, sizin avtomobiliniz var. Aydıxan müəllimin də avtomobili var. Mən də göndərmişəm SMS və düşünürəm ki, mən də udacam, mən belə düşünürəm. Mütləq bundan istifadə edin. Bir daha təkrar edirəm. 88-78-ə Azersilə boş SMS göndərin və inanın ki, mənə siz qələbə çalacaqsınız və bugün 2200 manat udmaq şansınız var. 2200 manat, bu az məbləğ deyil. Bəli, bəli. 2200 manat. 50 litr benzin. Təsəvvür edirsiniz, 50 litr benzin nə qədərdir? Bundan ələvə, bu da son deyil. Hələ hədiyyələri demirəm. Nədənsə Əli müəllim bu cür bu qədər hədiyyələr, pul, tamaşaçıya hədiyyə vermək istəyir. Çox gözəl, çox gözəl bir istəkdir. Lap yaxşı, mən sizin hər birinizi bu oyunda iştirak etməyə dəvət edirəm və söyləyim ki, mən də iştirak edirəm. Çünki mən də telefonumla 88-78-ə boş SMS göndərmişəm. Rejissorumuz qurbanda göndərib, çünki qurbanın da avtomobili var. Düşünür ki, o 50 litr benzini məhz udacaq, o qazanacaq. Lap yaxşı, çox gözəl. Mən isə 2200 manatı udacaq, mən belə düşünürəm. Gəlin pozitiv olaq, hamımız belə pozitiv köklənək. Mütləq şəkildə 88-78-ə boş SMS göndərək və udaq, pul udaq, pul hamıya lazımdır. Elə bir insan varmı ki, söyləsin ki, pul istəmirəm? Xeyr, hamı pul istəyir, hamı. Siz usaz şəffaflığa biraz inanmayacaqlar, elə bilirəm. Qoy Aydıxan müəllim udub sizə versin. Aydıxan müəllim, gəlin hamımız iştirak edək. Hamımız iştirak edək, hamımız udaq, hamımızın da pulu olsun, benzinimiz də maşınımız da olsun. Üz-üzədə siz, hörmətli televiziya tamaşaçıları, söhbətimizi davam etdiririk. Hacı, istəyirəm sizinlə söhbət edəm. Bir az öncə mən bu sualı bizim çox hörmətli Ramal müəllimə ünvanladım. Düzdür, Ramal müəllim ətraflı danışdı. Amma istərdim bu sualı sizə də ünvanlayım. Belə ki, mədəniyyətin tərcüməçiyə ehtiyacı var yoxsa yox? Dili var yoxsa yox? Ümumiyyətlə, hər bir insan dinindən, irqindən, məzhəbindən asılı olmayaraq birinci növbədə mədəniyyət olmalıdır. Ona mənəviyyat da deyirlər, mədəniyyət də deyirlər, mənəvi hiss də deyirlər. Bizim məntiq ustadımız bu mövzuda bizə bir söz dedi ki, istəyirsiniz birinin, istəyirsiniz mənəviyyatı var, mədəniyyəti var. Onunla danışanda və yaxud müəyyən mövzular ki var, indi çox haşiyyə çıxmayayım, o mövzularda onunla danışanda, baxın onun bir qulağının burasına bir babı yan deyir, yanaq deyirik də, düzdürmü, bu hissəsinə. Bir çox insanlarda danışanda bu tərəflə belə qızarar. O, dünyəvi cəhətdən bir uza verər öz mənəviyyatını, mədəniyyətini. Bizə deyər, el arasında utanmaq deyərlər. Utanmaq, utancılı adamdır. Bax, mütləq onun mənəviyyatı var. İndi təbii ki, faizlər var, dərəcələr var, amma var. Həzrəti Adəm Peyğəmbər ilk insan olaraq Allah onu gildən yaratdı və öz nurundan ona ruh verdi. Həzrəti Cəbrail mələk nazil oldu. Həzrəti Adəmə dedi ki, Allahdan sənə 3 dənə hədiyə etmişəm. O hədiyənin birini götür, qalan ikisini qaytarmalıyam. Həzrəti Adəmə dedi, Həzrəti Adəmə dedi, nədir? Dedi, biri ağıldır, əqidə, ağıl, həya və din. Bu üçündən birini götür. Həzrəti Adəm ağılı götürdü. Quran-ı Kərimin Bəqərə surəsinin təfsirində təfsirçilər belə bir söz deyirlər. Həzrəti Adəm ağılı götürərək, Həzrəti Cəbrail dedi, mən getdim. Dedi, niyə gedirsən? Baxı, iki dənə bu birini götürmüşəm, ikisini qaytarmayan. Dedi, Allah əmr elədi ki, həyanla din ağıldan ayrılmaz bir təfəkkürdür. Ki, Allah, yəni təsəvvür edin, dini sonda deyir. Birinci ağlı deyir, ağıl, əqidə, düşüncə. Körkənanı yox. Nə olursan ol, nə yaşayır. Çünki bir insan, əgər adı bir ticarətdən götürək, insan ticarətə başlığında birinci, ağılla qoyur qarşına, mən nə edəcəm? Plan cızır. Pulunun məbləğində tükən, mal, dövlət və s.
Birinci ağıldır, ikinci həyadır. Yəni, ağlı olanın mütləq həyası da olacaq, mütləq dini də olacaq. Amma ağlı olmayan nə həyası olan, nə dini olar. Bu da gətirir məntiq elimiz orada tamamlayır ki, yəni o mədəniyyət insanın ağlından yaranır. Ağlı olanda da imanı da olur, təqvası da olur, hansı məsləkdə olursa olsun, fərqi yoxdur. Məsələ budur ki, Allah insanın fitrətində hər şey yaradır. Məsələn, misal gətirə bilərik ki, biz kimə desək ki, yalan danışmaq savabdır, biraz gülər. Necə hamı bilir ki, yalan danışmaq olmaz. Yalan danışmaq olmaz, haramdır. Amma baxır, nə baxdı? Niyə görə biz yalan danışa bilirik? Ümumən. Niyə görə yalanla? Allah bunu fitrətimizə yaradıb da, düzdürmü? Bax, bir ona bənzər bir misal da çəkim ki, biraz uzlaşdırın bunu. Məsələn, üzüm. Allahın var da bilirsiniz, tarixdə var ki, üzüm yer üzərində 4 dənə behiş nimətindən biridir. Biri nardır, biri heyvadır, məsələn, bir üzümdür. Üzüm ən gözəl belə Allahın məxsus nimətlərindən biridir. Necə ki, qonaq var, bir də məxsus qonaq var. Məsələn, girirsən məclisə, hamı qonaqdır, amma başda əyləşən məxsus qonaqdır. Aksaqqaldır, ya ruhanidir, ya başqa bir şey. Bu cür nə? Yəni, bu da bir məxsusi bir dənə meyvələr ki, Allah bəşəriyyətə bunu nazil edib. Onun da tərkibində bir çox gözəlliklər qoyur. Məsələn, üzümə baxanda, üzümün tərkibində gün nə qədər xəstələrə, filanlara, bunu da izah edə bilən bu tibbi cəhətini. Onu həkimlə daha gözəl bilirlər, təbibdən məşğul olanla daha gözəl bilirlər. Sözüm nədir? Xülasəsi, qısası budur. Qısası, Allah onu gör nə qədər gözəlliklə bizə qismət edib. Amma bəzi insanlar nə edir? Üzümdən şərab çəkirlər. Allahın göndərdiyi niyyətə bax, insanlara verdiyi ədəbə bax, amma bəzi insanlar ondan mənfi aurayla nə edirlər, istifadə edirlər. İndi yalan danışmaq da bu cürdür. Allah insanın fitrətində bu yaradıb, amma yalan danışmaq. Məsələn, bir yalan danışmaqdan bir insanın ailəsinin dağılmasını xilas eləyə bilərsən. Nə gözəl. Bir yalan danışmaqla bir insanın həyatını xilas eləyərsən. Bu yalanın mədəniyyətə aidiyyəti varmı? Bir mənalı fitrətən olaraq hər şey, bütün gözəlliklərdə Allah var. Allah bütün gözəlliklər yaradıb, mədəniyyət də o gözəlliklərdədir. Nə də istifadə olunsa, o şey gözəlisi deməli mədəniyyətdir. Bəli, insan, mən bayaq sual verdim ki, mədəniyyətin dili varmı, mədəniyyət üçün tərcüməçi ehtiyacı varmı? Bu mənim şəxsi fikrimdir ki, xeyr. Xeyr. Mədəniyyətin dili yoxdur. Dilindən asılı olmayan. Fərqi yoxdur, harada olursa olsun. İnsan əgər mədənidirsə, o onun gözəlliyidir. Mədəniyyət varsa, musiqinin dili var. Biz, məsəl üçün, mən özümdən götürürəm, hansısa bir əcnəbi ölkəni bir də görürsün, çox gözəl bir musiqidir. Dilini anlamasam. Dilin başa düşmürəm, otururam o musiqisini, dinləyirəm, zövq alıram o musiqidən. Sonra zəng edirəm, məsəl üçün, Aydın xan müəllimə və yaxud kiməsə zəng edirəm ki, belə bir musiqi var, çox sevdim. Onun sözlərini istəyirəm, bilim görüm, o sözü ilə nə demək istəyir? Yəni, bir-birini üstələyirmi? Misal üçün, Aydın xan mənim tərcüm edir ki, Köyün xan, bu musiqdə sözlər budur. Deyirəm, ilahi, necə gözəldir. Mədəniyyətin dili yoxdur. Fərqi yoxdur. Musiqinin dili yoxdur. Gözəllikin dili yoxdur. Bizim Şuşamız mədəniyyət paytaxtıdır. Yəni, orada həm incəsənət var. Həm rəssamlıq var, bizim Qarabağ xalçalarımız olub. Olub deyəndə inşallah bundan sonra da olur. Hörmətli tamaşaçılar, hörmətli ekspertin fikrini mən davam etdirmək istəyirəm. Aha, yəni mən ekspertəm. Mədəniyyətin əslində baxanda semantik elmi var. Semantik elmi mədəniyyətin dilini izah edir. Məsələn, birdən-birə bir ingilisi siz gətirsəniz Şuşaya və 6 saat ona muğamatı dinlətdirməyə çalışsanız, o heç də başa düşməyəcək onsuzda. Heç də anlamayacaq bunu. Amma vurula bilər. Vurula bilər. Mən də bir çox ölkənin musiqisini dinləyirəm, mən hamısını sevirəm. Mən sizi götürüm, gedək Vatikanda, oturasız kilisədə və onlar bilirsiniz ki, liturgiya var və xor oxuyur orada. Xor oxuyar, siz də yatacaqsınız. Bəzi filmlərdə bunu hətta tənqid edirlər. Məsələ ondan ki, mədəniyyətin özünə məxsus dili var. O dili də xaricilərə öyrətmək, başa salmaq, anlatmaq və tanış etmək lazımdır. Baxın. Bizim Vaqif vardı, Mustafa Zadə yəni keçmiş olarsınız, o cazla muğamı birləşdirdi, sintez eləmişdi, bəli. Düzdür mü? O vaxtda əgər biz birdən-birə indiki kimi muğamı dünyaya çıxarsaydı, heç kim onu dinləməyəcəkdi. Heç o vaxtı Vaqifdə qəbul etmirdilər. Bax, bizdə qəbul etmirdilər, amma dünyada qəbul etmirdilər. Bəli, dünyada qəbul etmirdilər. Baxmayaraq ki, muğamı qızıl diskə yazıb,
sivilizasyamızın bir kodu kimi kosmosa göndermişler. Biliriz ki pek gönderirdiler ve orada bütün beşeriyetin müəyyən beşeriyete ait olan neler ise yığmışlar. Onlardan biri de Azerbaycan muğamıydı. Burada neyi tələb etməliyik biz insanlarımızdan? Maksimum insanlar çalışmalıdır ki, internet ve sosial şəbəkələrdən istifadə etməklə Azerbaycan mədəniyyətinin kodlarını dünyaya çıxarsınlar ki, bu mədəniyyət universal bir mədəniyyət formasına çevrilsin. Məsələn, baxın, indi bir müqayisə aparaq. Bizdə bir qism insanlar meyxanaya qulaq asır, düzdürmü? Bir qism insanlar repə qulaq asır. Əslində baxanda mahiyyət etibarilə eyni şeydir. Eyni şeydir, bəli. Meyxanada da yəni vulqar sözlərdən istifadə olunur, repdə də vulqar sözlərdən istifadə olunur. Meyxanada da söz döyüşməsidir, repdə də və s. və ilaxır. Amma ortada bir nəsil də var ki, nə onu nə bunu qəbul etmək istəmir. Amma özləri də nəyisə ortaya qoymurlar axı, düzdürmü? Bu baxımdan biz Azərbaycan mədəniyyətini başqa mədəniyyətlərin dillərinə tərcümə etməyi bacarmalıyıq. Necə ki, Alim Qasımov, biliriz ki, muğamla repi birləşdirdi, biraz da ondan əvvəl də pop musikisini birləşdirdi, düzdürmü? Necə ki, Brilliant xanım, biliriz ki, Norveç xoru ilə birlikdə bizim xalq mahnılarımızı ifa etdi. Necə ki, nənələrlə Afrika musikisini sevda birləşdirdi və gözəl nələrsə ortaya gəldi. Hətta mənim yadıma gəlir ki, yanılmıramsa, Cənubi Amerikadan musiqiçilər gəlmişdi və Azərbaycan muğamını sintez eləmişdir. Necə gözəl alınırdı? Üzeyir Hacıbəyov, yəni Şuşa mədəniyyətinin görkəmli nümayəndələrindən biri. Nə elədi? Avropa klasik bəstəkarlı musiqisi ilə Azərbaycan xalq musiqisini biraz da muğamı birləşdirdi və unikal bir sənət hadisəsi ortaya qoydu. Bax, hər iki dilin qovuşması üçün bu mədəniyyətlər bir-birinə danışmağı bacarmalıdırlar. İndi təsəvvür edin ki, biz hansısa bir Afrika xalqının mahnısı, vaxtı ilə bilməm, sizin yaşınız çatır ya çatmır, SR-nin birinci kanalında, Moskva kanalında, televiziyasında Raduga Kultura ya da ki, Dünya Xalqlarının Göyqurşağı adında bir mədəniyyət proqramı gedirdi. Müxtəlif xalqların folklor nümunələri orada ifa olunurdu. Və bir çox, mən tövbükdə o kanalın o verilişinə baxırdım. Heç bir verilişini bıraxmırdım, mənə ləzzet edirdi. Amma mənim anam onu anlamırdı. Çünki o musiqi, o ritimlərin bir dili var. O dili mənim anam anlamırdı. Və mənim atam da anlamırdı. Baxma ki, atam müəllimdir. Aydınxan müəllim, mən söylədim də, zövqlər eyni olmur. Zövq məsələsi deyil. Bir dəqiqə. Hamı eyni şeyi sevə bilmərik. Hamımız eyni istiqamətə baxa bilmərik. Amma yenə də düzdür, onun dili var. Dili var. Müddət dili var. Amma yenə də, bilirsiniz, fərqi yoxdur. Əgər o gözəldirsə, 10 nəfərdən heç olmasa 8-10 bəyələcək. İstiqamətin dəyişmək olmaz. İstiqamət var. İstiqamətin üzrünə dəyişmək olmaz. Nə qədər başa düşməyən insanlarda olsa qəbul etməsə, amma bunun özünün kökü var. Onun kökünə görə istiqamət var. Biraz bundan qabaq Aydınxan müəllim Quran-ı Kərimdən bir söz dedi. Düzdür. Quran-ı Kərim nazil olan vaxtı, o vaxt peyğəmbərlə şu ara şairlərin dövründə nazil olmuş ki, şairlərə bir növ Allahın cavabı idi. Əslində, Quranda şüara surəsi də var, şairlərin surəsi də var və belə deyək. Amma Quranda Peyğəmbərdən sonra gələn imamlardır, səhabələrdir, filanlardır. Amma, üzr istəyirəm, şair dönəmində Quran nazil olmuşdu. Aydınxan müəllimin istədim fikrini tamamlayayım ki, düz deyir, amma şair dönəmində, şairlərin dönəmində Allah Quranı göndərdi. İstiqamət kök bu idi. Və ona görə də Quran-ı Kərim belə deyə, bir növ əruz üzərində, bir növ o belə deyə, bablar üzərində qurulmuş bir dənə ayələrdir. Məsələn, təsəvvür edin, bütün bura qədər 4 dənə kitab gəlmişdə, yer üzərində 4 kitab nazil olubsa, biri Quran idi. Qurandan öncə 3 kitab istədikləri vaxtı, istədikləri ayəni, surəni çıxardıb özəl yaza bilirdilər. Amma Quran-ı Kərimdə Allah nə dedi? Allah dedi ki, mən bu Qurana bir dənə qıfıl qıvırdım ki, heç kim bunu dəyişə bilməz. Hətta bir nöqtəsinin yerini dəyişsə, məna dəyişər. Aydındır. Üzr istəyirəm, sponsorlarınızı təşəkkürünü bildirim. Mən bir fikrim, yəni siz sualınızı və sonra davam edərik. Baxın, müharibənin dili nədir? Bizə görə müharibənin dili ya ölümdür, ya da ki silahlardır, düzdürmü? Amma Azərbaycan nə elədi? Xarı bülbülü gətirdi və müharibənin, Şuşanın və Qarabağın simvolunu müharibə dili kimi dünyaya tanıtdı. Xarı bülbülü kiçəkdir, zərif bir kiçəkdir, bilirsiniz də, yalnız orada, Qarabağda birləşir, düzdürmü? Bax, bu da bizdə vardır. Bu, mədəniyyət dilidir. Mədəniyyətli obrazlı dili, semantika bunları öyrə
öyrənir və biz bunlarla çıxmalıyıq. Yəni xarı bülbül dünyanın heç bir yerində yoxdur da bilirsiniz ki, yalnız heç Azərbaycanın da çox yerində yoxdur. İndi bir iki də Leşdə tapmışdı da Leş dağlarını, Talış dağlarını, amma o yoxdur da konkret Qarabağda bitən bir amma görürsünüz müharibənin dili, amma bu dil necə gözəl bir dil idi. Biz onu necə tapdıq? Ümumiyyətlə bizim dinimizdə də, dilimizdə də biz həmişə gözəlliyi tərənnüm eləmişik, onu dəstəkləmişik, insanlara belə sevgini bəxş eləməyi tərənnüm ediblər. Bir sözlə, bircə onu bilirəm ki, həyat gözəldir, yaşamaq gözəldir və çalışmalıyıq ki, həyatımızın hər bir günü, yaşadığımızın hər bir günü, hər bir saati bizim üçün yadda qalan olsun. İstərdən söhbətimizin bu yerində sponsorlarımıza təşəkkür edim, ondan sonra söhbətimizi davam etdirəcəyik. Railvet Profesional Baytarlıq Şirkəti sizə təşəkkür edirəm. 051-201-2518 təkrar edirəm. Railvet şirkətinə aid olan əlaqə nömrəsi 051-201-2518. 25-18 dərman sifarişi üçün Ulduz 28-28 dərmanlar ünvanlara çatdırılır. Xüsusilə rayon mərkəzlərinə qədər dərmanların çatdırılması mövcuddur. Karantin günlərində rayona şəhərə gəlməyə ehtiyac yoxdur. Dərmanların sertifikatı var. Keyfiyyətinə söz ola bilməz. Və nəzərinizə çatdırmaq istərdim ki, Railvet'in Facebook səhifəsi də var. Railvet Online Klinika adlanır. Əgər sizin xüsusilə də şəhərdə yaşayan bizim gözəl insanlar, sizin ev heyvanlarınızın səhhətində hansısa bir problemi yaranırsa, Anarsa Railvet Online Klinikaya müraciət edin. Peşəkar baytar həkimlər, cərrahlar həmin an sizi maraqlandıran suallara cavab verəcəklər, sizə dəstək olacaqlar. Railvet sizə təşəkkür edirəm. Növbəti təşəkkürüm Nurmobiliyadır. Nurmobiliya haqqında nə demək olar? Bircə onu söyləyə bilərəm ki, həyatınızda nəsə bir dəyişiklik edin. Yaşadığınız məkanda, istirahət etdiyiniz məkanda, işlədiyiniz məkanda dəyişiklik edin, yenilik gətirin, gözəllik gətirin. Bu gözəlliyə, bu dəyişikliyə Nurmobiliya ilə başlayın. Nurmobiliyanın təqdim etdiyi gözəl, keyfiyyətli mebelin biri bizim studiyamızdadır. Bu cür rahat mebel bizə Nurmobiliyadan təqdim olunub. Nurmobiliyanın bir neçə yerdə filialı fəaliyyət göstərir. Biri yerləşir Yeni Yasamal Əsəd Əhmədov küçəsində. Təkrar edirəm, Yeni Yasamal Əsəd Əhmədov küçəsi. Əlaqə nömrəsi 070-555-4042. 070-555-4042. Digər filial isə Masazır qəsəbəsində yerləşir. Masazır qəsəbəsi Əliyağa Vahid 61 ünvanı. Onların da əlaqə nömrəsi var. 077-577-4042. Təkrar edirəm. 077-577-4042. Nömrələri də söylədim. Əlaqə nömrələrini də söylədim, ünvanları da söyləyirəm və böyük məmuniyyətlə hər birinizi Nurmobiliyaya dəvət edirəm. Digər təşəkkürüm Avesta Qrup şirkətindədir. Avesta Qrup şirkəti müxtəlif ölkələrdən gətirilmə meyvə ağacılarını, meyvə tinglərini təklif edir. Bir ağacın qiyməti 9 manatdır. Ağacların ünvanlara çatdırılması ödənişsizdir. Təbii ki, rayonda yaşayanlar şəhərə gəlməyə ehtiyacı yoxdur. Bu karantin günlərində gəlməyə ehtiyacı yoxdur. Bu problem də öz həllini tapıb, belə ki, Avesta Qrup şirkətinin rəhbərliyi rayon mərkəzlərinə qədər meyvə ağaclarını çatdırır və çatdırılma da ödənişsizdir. Bir ağacın qiyməti 9 manatı, 10 ağacı alırsınız, 11-ci sizə hədiyyə olaraq verilir və nəzərinizə çatdırmaq istərdim ki, hələ verilişimizin sonuna vaxt var, bu vaxtdan istifadə edin, mütləq şəkildə Avesta Qrup şirkəti ilə əlaqə saxlayın. 070-477-2277 və 055-477-2277. Əlaqə nömrəni ekranlarda da görürsünüz, bax burada yazılıb, təkrar olaraq söyleyeyim, 070-477-2277 və 055-477-2277. Fürsətdən istifadə edin. Hələ verilişimizin sonuna vaxt var. Zəng edin, deyin, Könül xanım dedi ki, əgər biz sizə veriliş evirdə olan zaman müraciət etsək, siz xüsusi endirim edəcəksiniz. Bəli, endirim olacaq. Bir daha söyləyirəm, 10 ağac alsanız 11-ci hədiyə, bu son deyil. Bir ağacın qiyməti 9 manat. Bundan əlavə çatdırılma ödənişsizdir. Xüsusilə rayon mərkəzlərinə qədər çatdırılır. Bu da ödənişsizdir. Üzüzənin adını çəksəniz, bizim adımızı çəksəniz, sizə xüsusi endirim olacaq. İnanıram ki, fürsətdən istifadə edəcəksiniz, ağac alacaqsınız, onun barını görəcəksiniz və bizə də böyük bir səbətdə hədiyyə gətirəcəksiniz. Avesta Qrup sizə təşəkkür edirəm. Rəfiqə xanım, öpürəm sizi. 055-629-3542. Bugünkü efir görünüşüm, saç düzümüm, hamısı Rəfiqə xanımın əlişidir. 055-629-3542. Təşəkkürlər. Testi söylədim ki, sizə çox söz verim. Çıxışlardan sonra mümkündür kimsə almasın, getməsin, gəlmırmasın. Ağacı satan bir nəfər, alan digər nəfər sizə niyə meyvə verməlidir? Xeyri ola.
Gedin zahmet çekin. Siz de gedin o ağacdan alın. Siz harda bilirsiniz ben almışam. Ekin. Hayır ben almışam. Almışam deyin. Daha doğrusu mən hediye veriblər. Mən çok razıyam. Çok çok razıyam. Teşekkür ederim. Ve söyleyeyim ki bizim studiyamızda olan verilişimizin ekspertleri de alıblar. Onlara da teşekkür ederim. Mirəzim Zahidov bizim tanımış cerrahımızı alıp. Düzdür sizin şehirdeki evinizde hayat yoktu. Hayat yalnız ayrı. Ama Lənkəranın özel bir yerinde sizin eviniz var. Hacının bağı sizin var. İnşallah hacı alar. Artık günahdır. Siz niye almırsınız? Hacı xahiş edirəm. Siz bilirsiniz Könül xanım almamışam bu elandan sonra. Aha. Hacı sizi alın. Avis şirkəti. Bax Hacı Rahim, Hacı Ramal sizinlə əlaqə saxlayacaq. Ona endirim edərsiniz. Çünki canlı İnşallah. Efir vaxtından Bəli. İstifadə edir. Sizə təklif edir. Artıq etdim. Etdiniz. Aha, aydındır. Hacı Ramal, Ramal'la danıştım. İndi isə Hacı Rahim'e keçim. Yo, əksinə Ramal bəyin növbəsiydi. Biz danıştık. Heç nə olmaz. Mən istəyirəm sizə də təşəkkür edirəm. Xüsusilə ananıza. Nəyə görə səbəb var? Ananızın adı neydi? Almaz. Kim? Almaz xanım. Almaz xanım mənim canım, gözəl anam. Xanım, xatın anam. Mən çox istəyir bilirəm. Çünki o sevgini mənə bildirir. Allah sağlasın. Allah sizi qorusun. Mən sizin əllərinizi öpürəm. Mən sizin o gözəl gözlərinizi öpürəm. Al yanaqlarınızı öpürəm. Sizi çox istəyirəm. Nə qədər analar var, biz həmişə özümüzü uşaq hiss edirik. Allah sizi bizə çox görməsin. Mən şəxsən istəmirəm yaşımı qəbul edim, yaşımla ümumiyyətlə mübarizə aparıram. Mən Rahim qardaşıma da paxılıq edirəm ki, onun anası o məndən cavan görünəcək. Amma yaşda mən ondan çox kiçiyəm, amma yenə də. Çünki onun anası var. Çaş ki, mənim də anam olardı. Allah cəmi ölən analarımıza, dünyasını dəyişənlərə gəli-gəli rəhmət eləsin, qalanlara can sağlıq versin. Mən sizin ananızın da, ay Allah, bizim bir nənəmiz var. Ay Allah, necə gözəl xanımdır. Nənə niyə olur? Hər dəfə də piş-düş eləyir. Oğlu da onu reklam eləyir. Bir dəqiqə, nənə niyə olur? Mənim anama nə olur ki? Uşaqların adından dedim, onun nənəsidir. Eləcə də sizin ananızın adı neydi? Dilarə xanım. Salam, sizi de bağrıma basıp öpürəm. Bugün sizin iqidləriniz bizim efirimizdə iştirak edirlər. Var olasınız. Allah sizə can sağlığı versin. Hacı Rahim mənim üçün nar gətirmişdi. Onu da siz mənə hədiyyə etmişdiniz. Mən gətirməmişdim, anam göndərmişdi. Hə, anası göndərmişdi belə. Çox sağ olun. Çox sağ olun. Göyçay narıydı. Çox sevdim, çox dadlıydı. Fərqi var idi mi başqa narlarla? Bir də gördüm qapı döyüldü, qapını açdım. Hacı Rahim əlində belə balıcı, belə də bağlaması, bunu anam sizə göndərim. Çox sağ olun, var olasın. Balaca böyük idi ya. Çox sağ olun. Mən desəm, hamı gələr üstümə. Hə, istəyirəm, 88-dən də danışım. Yox, yox. 88 bir dəqə saxla, hacı haçan gələcəksiniz, gələn verin. Narı da qutarır. Mən qayışı, yox, nar yox. 88-78. Siz nə bilirsiniz ki, qutarır, nar şərab var. Hə, ev yoxdur. Bir dəqə, qoy 88-78-dən danışım, çünki pul udmanı istəyirəm mən. Mən 88-78-ə boş SMS göndərmişəm. İstəyirəm siz də mənim kimi, mənim atdığım adımla atasınız. 88-78-ə boş SMS göndərəsiniz. Azərsələ yəni. Göndərirsiniz və düşünməyin ki, boş SMS boş qalacaq. Xeyr, siz çoxlu hədiyə udmaq şansınız var. Bunu əldən verməyin. Bundan əlavə, avtomobili olanlar, indi şükür Allah, hamının avtomobili var. Bircə mənim avtomobilim yoxdur, o da ki, bəzi səbəblərə görə. Avtomobili olanlar, 50 litr, az yox, azacıq yox, 50 litr siz benzin qazana bilərsiniz. Əgər 88-78-ə zəng etsəz, mütləq bundan istifadə edin. Bu da son deyil. Yəni, burada hədiyələr var, benzin var. Bu da son deyil. 2200 manat. Təkrar edirəm. 2200 manat. Bax, söylədiyim məbləq qədər sizin pul udmaq imkanınız var. Mütləq zəng edin. Zəng edin, boş SMS göndərin. Daha doğrusu, 88-78-ə boş SMS göndərirsiniz və hədiyələrinizi qazanırsınız. Biz boş SMS göndərmişik, bəyək Ramal müəllim söylədi ki, Könül xanım, siz utsanız, bəzi tamaşaçılar elə bilərlər ki, siz orada çalışırsınız ona şəffaf görə. Şəffaf deyil. Bilirsiniz, söylədi ki, hətta şəffaf deyil. Bilmirəm kim necə düşünəcək, onların öz işidir. Amma mən iştirak edirəm və məni sevənlər, mənə dəstək olanlar, arada xoş sözlər yazanlar, üzümü sizə tutub söyləyirəm. Gəlin, siz də mənim kimi 88-78-ə boş SMS göndərin. İnanıram ki, siz də udacaqsınız. Canınız sağ olsun, cibiniz dolu.
Avtomobili de unutmayın ki, ona da benzin lazımdır. Təbii evdeki uşaqlar da var, onlara isə hədiyə. Həm də pahalı. 88-78, təşəkkürlər. Üz-üzədə siz hörmətli televiziya tamaşaçılara təşəkkür edirəm ki, bizi izləyirsiniz. Artıq verilişimiz sona yaxınlaşır. Hər hənizə dəqiqə yarım vaxt verirəm. Gələ bir dəqiqə deyəm ki, iki dəqiqə danışırsınız. Buyurun. Körmün xanım, mədəniyyətin dilinə gəlincə, mən yenə də öz fikrimdə qalıram. Mədəniyyətin sizin sözünüzə dəstək dili yoxdur. Çünki o geniş bir məfhumdur. Tarixi abidənin özü bir mədəniyyətdir. Bəli. Ola bilər bir italyan gəlib qız qalasına girsin, valeh olsun. Düzdürmü? Və yaxud da əksinə, bizdən biri geçsin, Misir piramidalarına baxsın, valeh olsun. Deməli, bu mədəniyyət nümunəsinin dili yoxdur. Şeir, nəsir əsərləri, Nizami Gəncəvinin 7 gözəli. Azərbaycan dilində aparıb onu bir italyana oxutsan, təbii ki, italyan oxuyub bunu bir şey anlamayacaq və zövq də ala bilməyəcək. Bu, artıq tərcüməyə ehtiyac olunan bir mədəniyyət nümunəsidir. Musiqi də həmçinin şeir və ritmdən ibarətdir. Şeirin tərcüməyə ehtiyacı var. Onu oxuyub anlayasan. Haradaysa Aydınxan müəllimə razı ola bilərəm, obrazlı desək, ruh dili. Yəni, ruhun dili adı qoya bilərik. Aydındır, aydındır. Amma musiqi alətlərinin dili yoxdur. Aydındır. Biri Yunan musiqisinə vurula bilər, bizim muğam, məsəl üçün, bir Çinli bizim muğama vurula bilər. Yəni, bu nöqtəyi nəzərdən mədəniyyətin dili yoxdur. Aydındır. Hacı, buyurun. Ümumiyyətlə, bir haqda qeyd elədiyim kimi, mən yenə eyni fikirdəyəm ki, mən yox, ümumiyyətlə, belə düşünürəm ki, əqidəmiz budur ki, ümumiyyətlə, mədəniyyəti dəyişmək olmaz, mənəviyyəti dəyişmək olmaz. Kök olaraq eynidir. Məsələn, təsəvvürlüyün qız qalasıdır, qədim bizim qız qalamız var. Biz onun kimlərinsə fikirlərinə görə dəyişə bilmərik. Onun kökü var, bəli. Görünüşü var. Ay, görünüşdə, güzel, də, görünüşdə də qız qalası qalmalıdır, kökündə də qız qalası qalmalıdır. Hətta tarixində də qız qalası qalmalıdır. Biz onu dəyişə bilmərik ki, məsələn, biz kimə düz onu çatdırmaq üçün müəyyən üslublardan istifadə edib başqa xarici millətlərə ki, biz qədimi kökümüz var, qədimi, maliki, dini, mənəvi, milli mənəvi dəyərlərimiz var, bunu çatdıra bilərik. Amma eyni ilə də mən büyüklərim, xüsusilə cavanların da mənəvi tərbiyəsində bunu da əsaslandırıram ki, biz mütləq şəkildə öz mənəvi əxlaqımızı, mənəvi ənənəmizi, xüsusən ailə daxili olan problemləri, ailə daxili olan gözəllikləri unutmamalıyıq ki, bu da bizim mənəviyyatımızdır. Büyüklərim, cavan ailələr, gənc ailələr dağılır, boşanırlar. Bunların səbəbi mənəviyyatımızdan çıxmaqdır. Bunların səbəbi mənəviyyatımızdan kənar qalmaqdır. Bilmirəm hardan gəlməyi deyirlər. Məsələn, keçən bir verilişdə 18 yaşında bir qızı qaçırtmışdılar, atana barışmırdı. 6 aydır, 7 aydır, artıq neçə ilə, bir ilə yaxınlaşır, atana yaxın gəlmir. Dedilər, siz də müraciətinin efindən necə barışsınlar. Mən düzdür, sözə düşdüm, dedim. Amma sonda elə bir söz oldu ki, dedim, siz niyə o atanı qınıyırsınız? O atana bilir ki, 18 yaşında, 17 yaşında bir qız sevgi, məhəbbət nədir, ailə nədir bilməyəcək. Bu ötəri bir hissdir. Atanı onu bilir. Niyə? O, ata-ananın vəzifəsi var. O bilir ki, icazə verməyib deyə, bu qaçıblar. Nəyə görə? Çünki o bizim mənəvi dəyərimizdir. Yenə o sözdə qalıram ki, bizim mənəviyyatımız, bizim mədəniyyətimiz dəyişməzdir, olduğu kimdə qalmalıdır. Aydındır, Aydınxan müəllim. Əlbəttə, bizim Şuşamız, gəlin yekunda sizdən. Bizim ekspertlərin fikirləri ilə hörmətlə yanaşıram. Şuşada bayaq qeyd etdiyim kimi Xarı Bülbül əslində Şuşa mədəniyyəti, Qarabağ mədəniyyəti, Azərbaycan mədəniyyətinin bir obrazlı ifadəsidir, onun dilidir. İndi siz Qız Qalası misal gətirirsiniz. Təsəvvürün ki, bir ara bilməm xəbəriniz var ya yox, Qız Qalasının başına çıxıb özünə atan sevgililər vardı. Yadınızda da bir neçə dəfə. Elə bilirdilər ki, belə bir əfsanə vardır. Bu Cəfər Cabbarlının əsərində də gəlirdi ki, qız qalası adı ona görə verilib ki, şahın qızı özünü atıb oradan, öldürüb öz sevgisinə görə. Amma əslində belə deyildi. O qala bilirsiz ki, tamam başqa bir məqsədlə tikilmişdi. Axırda biz məcbur elədik məmurlar ki, qardaş, o başdan atmamaq üçün ona bir şüşədən bir belə şey tikin ki, insanlar özlərini ona ata bilməsinlər. Görürsünüzmü? Qız qalası deyəndə gənclərimiz hətta belə o mədəniyyət abidəsinin dilini bilmir. Çünki onları izah eləmək lazımdır. Qayda temamıza, bu böyük bir temadır. Mən inanıram ki, sizinlə birlikdə tematik olaraq bu verilişə, yalnız bir verilişdə yox, bir neçə silsilə verilişdə bu məsələlərə biz bir də qayıdacağıq. Şuşa doğrudan da Azərbaycan mədəniyyəti və dünya mədəniyyətinin beşiklərindən biridir. Çünki burada hər halda mən inanıram ki, ya ilahi qüvvə, ya kosmik bir qüvvə bizim Qarabağda və Şuşada xüsusən də var. Çünki elə belə
bu kadar ses, bu kadar ince senet, bu kadar müzik eserleri, bu kadar hadiseler baş verebilmez. Niye tutalım Lənkəran yeri gelmişken mümbit torpağıdır da veyahut bizim şimalda mümbit torpağlarımız var, düzü mü? Veyahut Bakıda neft çıkır. Daha varlı bir yerdir. Niye tutalım onlar gelip burada dövüşmürler? İllerdir, 300 il, 200 ildir müharibə burada getmir. Məhz Qarabağda ve Şuşa etrafında gedirdi. Dün Allah necə bərəkət verir. Bərəkətli bir yerdir. Üstelik de ilahi bir yerdir ora. İlahi bir yerdir. Ve bu baxımdan da Cənab Prezidentin Şuşa ili, Şuşanı deməli Azərbaycanın mədəniyyət paytaxtı elan etməsi məhz o ilahiliyi duymaqla bağlıdır. Çünki ölkə başçısı daha tez çox şeylər görür. O üstdədir, o piramid adı çəkdiz, o piramidanın üstündədir və o hər yeri görür, hər şeyi görür. Üstəlik də elm adamları və biz sizinlə düşüncə adamlarımız da Cənab Prezidentə müəyyən ideyalar verdik və Cənab Prezident onları ümumiləşdirib xalqın adından, dövlətin adından xalqın arzusu olaraq ifadə edir öz sərəncamı ilə, öz digər imzaladığı sənədlərlə. Və üstəlik bir maraqlı məqam da var. Bilməm sizin bunu tutmusunuz ya tutmamısınız. Cənab Prezidentin hələ bir gün sonra 4-cü sənaye inqilabı ilə bağlı bir dövlət qurumu komissiyası yaradıldı və onunla bağlı fərman verildi, sərəncam verildi. O nə ilə bağlıdır? İqtisadiyyatın inkişafı ilə bağlı. Çünki Qarabağın dirçəlişi var. Qarabağı biz necə dirçəldək? Qarabağda hansı işləri, kənd təsərrüfatı mı, turizm mi, otelçiliyi mi və digər eləmi? Bununla bağlı fikir verin. İki dənəni dedik və üçüncü bir sənəncəm əslində kompleks halda dövlətin böyük qayıdış proqramının böyük bir hissəsi olaraq bunlar elan edildi və biz də ölkə başçısının ətrafında ideyalarımızla, təkliflərimizle hazırıq ki, həm nizami ilini, həm də Şuşanın Azərbaycan mədəniyyət paytaxtı elan edilməsinə hazır olaq. Təşəkkür edirəm hər birinizə, Hacı sizə də, Ramal müəllim sizə də, Aydınxan müəllim sizə də. Bizi izləyən televiziya tamaşaçıları hər birinizə təşəkkür edirəm. Rayılvit şirkətinə də təşəkkür edirəm. 051-201-2518, Ulduz 28-28 isə dərman sifarişi üçündür. Sertifikatı var hər bir dərmanın, dərmanların ünvanlara çatdırılması da ödənişsizdir. Bakı şəhəri beynəlxalq avtovağzalda yerləşir, ünvanları belədir. Digər sponsorumuz isə Avesta Qrup şirkətidir. Avesta Qrup şirkətinə də öz dərin təşəkkürümü bildirirəm. Artıq verilişimiz sona çatdı. Əgər veriliş boyu siz zəng etsəydiniz, sizə xüsusi endirim olacaqdı. İnanıram ki, zəng etmisiniz. 070-477-2277 və 055-477-2277. Bir ağacın qiyməti 9 manat, 10 ağac alsanız 11-ci hədiyə olaraq veriləcək. Üz-üzə vaxtında, efir vaxtında zəng etsəydiniz, sizə xüsusi bir endirim olacaqdı. Təşəkkür edirəm hər birinizə, sponsorlarımıza da çox sağ olun söyləyirəm. Qonaqlarımıza da minnətdarlığımı bildirirəm. Bizi izləyən milyonlarla tamaşaçı sizə Hər birinizə dərin təşəkkürümü bildirəm. Diqqətinizə görə minnətdaram. Studiyada sizinlə mən idim. Könül Həbibqızı. Sağ olun.